Bir müddət öncə kirayə mənzil üçün start verilən müraciət prosesi davam edir. İpoteka və kredit zəmanət fondunun elektron ipoteka və kredit zəmanət sistemində artıq 4732 elektron müraciət qeydə alınıb. Bu müraciətlər elektron sistem vasitəsilə növbəyə alınıb və hazırda proses davam edir. Müraciətləri qeydə alınmış vətəndaşların elektron kabinetinə sənədlərinin qəbulu tarixi və yeri barədə bildiriş yerləşdiriləcək və SMS göndəriləcək. Sənədlərin qəbulu isə martın 10-undan başlamaqla növbəlilik əsasında Bakı 2 saylı Asan Kommunal Mərkəzində və Sumqayıt Asan Xidmət Mərkəzində həyata keçiriləcək. Sənədləri qəbul edilmiş vətəndaşların müraciətinə fond tərəfindən 5 iş günü ərzində baxılır. Onların müraciətlərinə baxılır, vətəndaşın yaşı, kredit tarixçəsi və gəlirlərinə əsasən ona maksimal aylıq ödəniş məbləği və kirayə müqaviləsinin maksimal müddəti müəyyən edilir. Bundan sonra vətəndaşın elektron kabinetinə bu barədə bildiriş göndərilir. Bildiriş alan vətəndaş elektron sistemə daxil olaraq öz mənzil seçimini həyata keçirə bilir.